Biz bayaqlar biznesin qurulmasına, yaradılmasına danışdıq, amma tutaq ki, indi artıq biznesi qurmuşuq. O biznesin dayanıqlı olmasını necə təmin edə bilərik? Yəni biznes tamam qurmuş, bir bina məsələn qurmuşuq, strukturunu qoymuş, təmirini. İndi bu bina qurulandan sonra bunu satmaq lazımdır axı evləri. Bunu necə edə bilərik? Çox qəşəng sualdır. İdeyamızı reallaşdırdıq, oturduq, amma ideyanı reallaşdırmamışdan əvvəl biz balaca da olsa bir biznes plan tutmalıyıq. Hökmən qaydada. Yəni bu belə qlobal bir biznes planı olmamalıdır. Sadə bir versiyada öz gəlirli, ehtimal edəcəyimiz gəlirlərimizi və faktiki olaraq çəkəcəyimiz xərclərimizi. Həmişə ehtimal olunan gəlirlər belə deyək də bizim istəklərimiz axı biz biznesa girişəndə deyirik ki, ay biz buradan çoxlu pul qazanacağıq. Ehtimal olunan gəlirləri həmişə az saymaq lazımdır. Nə üçün az saymaq lazımdır? Çünki çox olacaqsa qazancın qalacaq. Az olacaqsa ən azı xərclərini o gəlirlərə uyğun tutacaqsan. Yəni belə bir termin var da, break-even point. Yəni zərərsizlik nöqtəsinə çatmaq istəyirsənsə əgər, həmişə gəlirləri nisbətən az göstərməlisən, amma xərcləri tam realistik göstərməlisən. Yəni xərclərimi biraz azaldım yox. Və müəyyən bir dövr sən öz gəlirlərinlə xərclərini bağlamaya bilərsən və bu normal bir şeydir. Çünki bu bütün biznesdə belədir. İstəyir təlim sektorunda, istəyirsən kiçik bir mağaza aç kinən və yaxud da ki bir gözəllik salonu aç, fərq etməz. Xidmət sferası, satış sferası olsun. Müəyyən dövr xərclər həmişə gəlirləri üstələyəcək. Çünki bir, sən brend qurursansa, brendini tanıtmalısan və bu brendin tanıtmasına sən kifayət qədər pul xərcləyirsən. İndi bilirsiniz də, sosial media zamanıdır. İndi biz reklamlara o qədər pul xərcləyirik ki, təzə-təzə mən reklamlara çoxlu pul qoyanda şoka düşürdüm ki, bu qədər reklama pul qoyuram. Amma gələn mərkəzə müraciət edən insanlar reklamdan gəlmirdilər də. Hələ öz dostlarım, tanıdıqlarım, tələbələrim gətirirdilər. Amma yenə də fikirləşirdim ki, bu bir brendin tanıtmağıdır da. Brendi tanıtmaq lazımdır. Böyük bir kütləyə tanıtmaq lazımdır. Yəni müəyyən dövr xərclərin üstələnəcək və bir məqam gələcək ki, o məqamı da sən hesablamalısan. Bəri başdan hesablamalısan. Bilməlisən ki, 6 aya mı, 8 aya mı, 1 iləmi bu biznes özünü gəlirini gətirəcək. Nəyə görə sən hesablamalısan? Sən hazır olmalısan o itkilərə. Əksi təqdirdə hazır olmasan, sən 6 aydan sonra pəs edəcəksən. Deyəcəksən ki, yox, olmaz da. Mənim artıq pulum tükənibdir və yaxud da ki, pulum azdır, planlarım qlobaldır, 6 aydan sonra pul qurtardı. Axı bu biznes 6 ay pul gətirə bilməz sənə.